Bildim ki, turizmin inkişafı Azərbaycanda sürətlə gedir. Biz bundan sonra bu sahəyə daha sistemli şəkildə baxmalıyıq və burada da biz oturub gözləməməliyik ki, kimsə gəlib bizə qonaq gələcək. Biz özümüz turistləri gətirməliyik, cəlb eləməliyik. Biz indi elə bir şərait yaratmış Azərbaycanı indi o qədər dünyada tanıyırlar, o qədər gözəl bizim beynəlxalq reputasiyamız var ki, indi bura gələnlərin sayı artır. Biz indi beynəlxalq tədbirləri keçiririk. Qeyd etdiyim kimi, təkcə Formula 1 yarışının Bakı şəhərində, şəhər küçələrində keçirilməsi görünə qədər turizmin axınına təkan verdi. Təhlükəsizlik, sabitlik, qonaqpərvərlik, gözəl iqlim, tarixi abidələrimiz, infrastruktur, 7 aeroport, onlardan 6-sı beynəlxalq, gözəl avtomobil yollarımız və viza rejiminin sadələşdirilməsi. İndi 90-dan çox ölkənin vətəndaşı aeroportlarda vizanı alırlar. Və indi bu sahədə də təkmilləşmə işləri aparılacaqdır. Əfsuslar olsun ki, bu sahədə də çox böyük pozuntular olmuşdur. İndi vizaları biz ləğv elədik, ancaq aeroportlarda gələn turistlərə əziyyət verirlər, əsassız pul tələb edirlər, bu biabırçılığı yığışdırmışıq və bu biabırçılığı, bu pozuntuları, bu cinayəti törədənlər də məsuliyyətə cəlb olunub və hamı da bilsin ki, bu cinayətlər cəzasız qalmayacaq. Ancaq biz elə bir sistem yaratmalıyıq ki, daha çox turistləri cəlb edək. İndi aeroportlarda yeni sistem yaradılır və gələn aydan başlayaraq tətbiq ediləcək. Bizim bütün sərhəd keçid məntəqələrimizdə qonaqlar üçün maksimum şərait yaradılmalıdır. Çünki bəzi hallarda gələnləri incidirlər, yolda saxlayırlar, əsassız rüşvət tələb edirlər onlardan, pul tələb edirlər, dilənçilik eləyirlər. Xalqımızı, dövlətimizi o keçidlərdə duran adamlar biabır eləyirlər. Mən adiyyəti qurumlara çox ciddi xəbərdarlıq etdim, tənbih etdim onları. Onlar bilirlər və bu pozuntular yığışdırılmalıdır. Ölkəmizin reputasiyasına, imicinə xələl gətirən adamlar cəzalandırılacaq. Və sərhəd keçid məntəqələri elə olmalıdır ki, xaricdən gələn qonaq orada əziyyət çəkməməlidir. O ki, qaldı təhlükəsizliklə bağlı məsələlər, bizim kifayət qədərində imkanımız var, texniki imkanlarımız var ki, öz təhlükəsizliyimizi qoruyaq. Ancaq bu bir yəni səbəb olmamalıdır ki, bir bəhanə olmamalıdır ki, orada sərhədlərdə növbələr yaradılsın və o növbələri keçmək üçün kimdənsə nəsə qopardılsın. Və bəzən otellərdə gəlirlər, hüquq mühafizə orqanları əsassız müdaxilə eləyirlər. Qonaqları incidirlər, güya ki, onlar hansısa burada normaları gözləyirlər. Onun arxasında təmənna var, yenə də pul qopartmaq, yenə də cibini doldurmaq. Buna da son qoyulmalıdır. Bu barədə də dəfələrlə mən demişəm, bir də deyirəm. Hər bir turizm potensialına malik olan bir ölkə çalışır ki, o turistləri cəlb eləsin, onlar üçün şərait yaratsın. Biz son vaxtlara qədər oturub gözləyirdik ki, kimsə gəlib bizim qapımızı döysün, vətəndaş vizanı almaq üçün gedirdi bizim səfirliklərə, orada da onları incidirdilər, müxtəlif əsassız tələblər qoyurdular onların qarşısına. Ləğv elədi bu vizalar. Ləğv eləyəndən sonra 90-dan çox ölkə indi gəlir, aeroportda alır. Öyrəndim ki, biri mənə indi xarici bir həmkar, deyir ki, siz ləğv eləmişsiniz, amma indi bizim ölkəmizdən gələn vətəndaşdan fotoşəkil tələb olunur. Mən dəhşətə gəldim, nə fotoşəkil? Xaricə gedən bir adam özü ilə fotoşəkil mi aparır? Nədir, nədir? Fotoşəkilin yoxdur, gəl pulunu ver, keç. Bu dərəcədə biabırçılıq olmazaq. Onları biz cəzalandırdıq. O fotoşəkil məsələsi ortadan çıxdı. Ondan sonra yenə də eşidirəm ki, aeroportlarda xaricdən gələn qonaqlardan növbədən kənarda keçmək üçün pul tələb olunur. Bu dərəcədə alçaqlıq
belə nə deyim, bir söz tapa bilmirəm, belə biabırçılıq olmaz. Və çox ciddi tədbirlər görülüb və bir də demək istəyirəm ki, əgər bu sahədə və hər hansı bir başqa sahədə bax, bu pozuntular olarsa və ümumiyyətcə rüşvətxorluqla bağlı, əgər bundan sonra bu özbaşınalıq davam edərsə, çox ciddi tədbirlər görüləcək. Heç bir keçmiş xidmət nəzərə almadan bütün məsul şəxslər cəzalandırılacaq.